6-da qalmışdıq. Mağazada 50 ütü satıldı. Ütülərin 5-də 4 hissəsi 25 manattan satılıb. 50-nin 5-də 4 hissəsini tapanda 50-ni 5-ə bölüb 4-ə vururuq. Bu da 40 eləyir. Deməli 40 dənə ütü 25 manattan satılıbsa 40-ı 25-ə vururuq 1000 manat pul gəlir. Gəlib. Pul gəlib əlimizə. Qalanları isə endirim kampaniyası çərçivəsində 19 manattan satıldı. 50 dənədən 40 dənəsi 25 manattan satılıb, yerdə qalıb 10 dənəsi və bu da 19 manattan satılıb 190 manat pul edib. Mağaza sahibi ütünün birini 18 manata almışdırsa. Əgər 18 manatı alıbsa və 25 manata satıbsa hər 40 dənəsini. Deməli bir dənəsində satıb 25 manat alıb, 18 manat, 7 manat pul qalıb və necəsin 25 manatdan satıb 40 dənəsini. Və deməli bunu 40-a vururuq, 280 manat qazanıb 40 dənəsindən. 19 manat 10 dənəsini 19 manatdan satıb. Deməli hərəsində 1 manat qazanıb 19 dənəsi hərəsindən 1 manat və bu da 19 manatda bundan qazandı. Ümumi də 299 manat pul qazanıb. Nə qədər gəlir əldə etmişdir? 299 manat. 7-də aslan bir almanı 8 dilimə böldü və 4 dilimini yedi. Deməli 8-dən yerə bölüb 4 dilimini yeyibsə, 8-də 4-ün yeyib. Bu aslan. Səməd isə eyni böyüklükdə almanı 4 yerə bölüb neçə hissəsini yeməlidir ki, yedi e, yediklər almaların e, aslan 7-yə qədər alma yemiş olsun. Nə qədər hissəsini yeməlidir? Deməli 8-i 2-yə bölsək 4 eləyisə, 4-ü 2-yə vuranda 2 eləyir, 4də x, yəni 8/4 e, almanın yarısı deməkdir 8-dən 4-ü. Məxrəcə 4 düşsə yarısı eləmək üçün ikisin yəməlidir. 2 eyni qədər almalısınlar. Bu da 7 sadə formada. Gəldi 8-ə. Kəsrlər üzərində əməlləri yerinə yetirin. Hesablayaq. 9/5 8-in birincisində 3/9da 7 + 9da 4 - 1.9da 2 9da 5 -da 7 12 o da 416 - 9da 1.99 o da 2 -da 11 çevirdim ikisi də düzgün olmayan kəsrəm bu dəfə belə hesablayıram 9da 16dan 11 - 5 eləyəcək birinciyin cavabı. Gəldik 2-yə. 2 İki tam 12-də 7 - 1 tam 12-də 5 + 6-da 5. Birinci mötərizənin içini həll eləyirəm. Bu da 1 tam 12-də 2 eləyir. + 6-da 5-in sürətini məxrəcin 2-yə vururam. 12-də 10. Bu da 1 tam 12-də 12 eləyir. 12 də 12 1 elədiyinə görə burada 1 var, cavab 2. Gəldik 3-ə. 2 tam 8-də 7 + 1 tam 8-də 5 - 4 tam 2-də 1. Toplayaq 2 və 1. 3 tam 8-də 12 - 4 tam 2-də 1. 12 içində 8 var bir dənə. Gəlirik 3-ün üstünə. 4 tam 8-də 4 eləyir yerdə 4 qalıq qalır. Ç - 4 tam 1/2-nin surətə məxrəcin 4-ə vururuq. 8-də 4. 1-i 4-ə vuranda 4, 2-ni 4-ə vuranda 8. 4 tam 8-də 4 - 4 tam 8-də 4 0 edər. Bu da 8-in cavabı idi. Gələk 9-a. Məktəb yeməkxanasında 8 kq toyuq ətinin 4/3 hissəsi günortaya qədər. Qalan ətin 1 tam 5/2 kq-ı isə günortadan sonra işlədildi. Nə qədər toyuq əti qaldı? 8 kq-ın 4/3 hissəsi deyəndə 8-i 4-ə bölüb 3-ə vururam. Bu da 6 kq eləyir. Deməli 8 kq-dan 6 kq-ı günortaya qədər işlətdil. Qalan ətin, yəni 6 kq ətdən bizə 2 kq qalıb. 1 tam 5də 2 kiloqramı görüncədən sonra işləndik. Çıxarıq. 2-dən 1 tam 5də 2 çıxmaq üçün 2-nin 1 tam 5də 5 beş yazıram - 1 tam 5də 2. Bu da 1-dən 1 bir çıxanda 0, 5də beşte 5-dən 5də beşte 2 çıxanda 5də 3 olacaq. Nə qədər toyuqatı qaldı? 5də 100 kiloqram toyuqatı qaldı. 10 qapağın pulunun 3/2 hissəsi Lalənin pulunun 1/2 hissəsinə bərabərdir. Onların birlikdə 28 manat pulu varsa, Apaqın pulu nə qədərdir? Bunu başa düşmək üçün Apaqın pulun bolsun Apaqın pulu və bunun 3-ə bölsəm 2 hissəsi Lalənin pulunun 1/2-idir. Deməli Lalənin pulunun 1/2-i, yəni 1 hissəsi bu onun 3/2-nin 3/2-sinə bərabərdir. 2/1-i deyirsə, bu deməli bundan 2 dənə olmalıdır. Bu afaqın pulu, bu da lalənin pulu. Lalənin pulunun 2/1-i afaqın pulunun 1/3 hissəsinə bərabərdir. Birlikdə 28 manatları var. Mən lalənin pulunu da hissələrə bölürəm. Deməli 1 2 3 4 5 6 7. 28-i böləcəm budamaların sayına. 7-yə eləyəcək 4. Deməli, Afağın 1 2 3 12 manatı var. 4 dənə də burada var. 4 dördün də 16 manatda Lalənin pulu var. Məsələn, nə tam hissə modeli qurmaqla həll edin, elə o cür həll edərik. Gəldik 11-ə. 11-də bizə deyir. Perimetri 12 tam 4/1 metr olan düzbucaqlının eni 2 tam 8/1 metrdir. Bu düzbucaqlının uzunluğu nə qədərdir? Düzbucaqlı belə bir fiqurdur. Perimetri 12 tam 4/1 o deməkdir ki, perimetr tərəflərinin cəmidir. Eni 2 tam 8/1-dir. Bura 2 tam 8/1-dirsə, bura da 2 tam 8/1-dir. Perimetrindən, yəni 12 tam 4/1-dən -də çıxacam Bu iki tərəfin cəmini 2,8 + 2,8. Bu da 12, 12,4 - 4,8. Və bunu çıxdıqda 2-ni 2-yə bölürəm 1, 8-i 2-yə bölürəm 4. Surət və məxrəci 2-yə böldüm. 12,4 - 4,4. 4,4-dən 4,4 çıxanda 0 eləyir, 12-dən 4 çıxanda 8. Deməli perimeterdən bu iki tərəfi çıxanda bu ikisinin cəmi qalacaq, o da 8 eləyir. Onda 4 buradır, 4 buradır, uzunluğu da tapdıq düzbucağın uzunluğunu soruşurdu, onu da tapdıq. Bu da 11-ci məsələ idi, səhifə 72-ni də bitirdik.